Məhkəmə qərarlarının icrası indiyədək yalnız Ədliyyə Nazirliyinin icra baş idarəsinin tabeliyində olan icra şöbələri tərəfindən həyata keçirilirdi. Yaxın gələcəkdə bu sahədə dövlətin yükünün azaldılması məqsədi ilə alternativ icra xidmətlərinin yaradılması ilə bağlı işlərə başlanılıb. Ədliyyə Nazirliyi icra baş idarəsinin rəisi Nürəddin Mustafayev, əməkdaşımız Pərviz Məsməliyevin icra sahəsindəki yeniliklərlə bağlı suallarını cavablandırıb. Azərbaycanda alternativ icra xidmətinin yaradılmasına başlanılır. Məhkəmə hüquq sistemində islahatların dərinləşdirilməsi ilə bağlı dövlət başçısının 3 aprel 2019-cu il tarixdə imzaladığı fərmanın 3 bəndi icra xidmətinin fəaliyyət istiqamətlərini əhatə edir. Həmin bəndlərdən biri də məhz alternativ icra xidmətinin yaradılması ilə bağlıdır. Ədliyyə Nazirliyi İcra Baş İdarəsinin rəisi Nürəddin Mustafayev TV xəbərə müsahibəsində bildirdi ki, icranın özəl qurumlara həvalə edilməsi ilə bağlı qabaqcıl beynəlxalq təcrübə öyrənilir. Artıq Litvada bu xidmət növü ilə tanış olan mütəxəssislərimiz Avropanın digər qabaqcıl ölkələrində də özəl icra xidmətinin iş mexanizmi ilə maraqlanmaq üçün bir sıra ölkələrdə olacaqlar. Bütün ölkələrdə özəl qurumlar üzərində Ədliyyə Nazirliyinin bilavasitə nəzarət mexanizminə malik olduğunu deyən Nürəddin Mustafayevin sözlərinə görə, özəl icra qurumları müvafiq lisenziya əsasında fəaliyyət göstərir. Bəs özəl icra qurumlarının yaradılmasının nə kimi faydası var? Orada özəllik, daha doğrusu müstəqillik nədən ibarətdir? İcra məmurunun özünün öz aparatını təşkil etməsindən. Yəni işçilər özü götürəcəkdir, əmək haqqını özü müəyyən edəcəkdir, tərəflərlə müqaviləni özü bağlayacaqdır. Artıq dövlət bu işdən azad olmuş olur. Dövlətin yeganə funksiyası nəzarət mexanizmidir. Əvvəllər notariuslar da ancaq dövlətin idi. Artıq əksər notariuslar özəl fəaliyyət göstərir və bu sahədə müsbət nəticə əldə edilib. Məhkəmə hüquq sistemində islahatların dərinləşdirilməsi ilə bağlı fərman icra məcəlləsinin də tez bir zamanda hazırlanmasına təkan verəcək. Eyni zamanda elektron icra sisteminin əhatə dairəsi genişləndiriləcək. Pərviz Məsməliyev, İlqar Abdullayev, ITV Xəbər.